Azərbaycanda kütləvi istehsal üçün böyük potensiala malik olan yerli kartof yüksək keyfiyyətinə baxmayaraq, bazarda xaricdən ithal olunan kartofa uduzur. Statistikaya görə istehlak bazarının təxminən 65% xaricdən ithal olunan kartof tərəfindən tutulub. Belə ki, bu ilin yanvar-aprel aylarında Azərbaycanda 44 min tona yaxın kartof istehsal olunub və bunun təxminən 40 min tonu yerli bazarda satılıb. Bir neçə min ton isə ixrac edilib. Həmin müddətdə ölkəyə xaricdən 65 min ton kartof gətirilib və yerli istehlak bazarında satılıb. Göründüyü kimi istehsal üçün təbii şərait və imkanlar olmasına baxmayaraq, yerli kartof xaricdən ithal olunan kartofdan 1,5 dəfə az istehsal olunub ki, bunun da əsas səbəbi fermerlərin qiymət məsələsində ithal kartofuna rəqabətdə uduzması ilə bağlıdır. Real Təhlil İnformasiya Mərkəzinin araşdırmasına görə, xaricdən gətirilən kartofun yerli istehlak bazarında aparıcı mövqeyə çıxması qiymətinin ucuzluğundandır. Bazarda yerli Şəmkir kartofunun kilosu 1 manat yarıma qədər qalxır. Nisbətən ucuz Tovuz kartofunun kilosu 1 manat 20 qəpikdir. Cəllabat kartofunun kilosu isə 80 qəpiyədir. Xaricdə ithal olunan kartofun kilosu isə 60-70 qəpikdən baha deyil. Toptan satış 50 qəpikdən də almaq mümkündür. İran neçədir? İran 80 qəpik, 60 qəpik, oktavı. 55 qəpik, hər gün. Cəmalı tanısını istəyir. Valla, bax, her indi alıcının imkanına. Ucuz olan Cəllabat alır, imkanı olan Şəmkir. Cəllabat neçədir? Cəllabat 55 qəpik yoxsa qoydu, satışı 70 qəpik seçir. Bu isə öz növbəsində məhsulunu sata bilməyən yerli fermerləri əkindən soyudur. 15-20 il bundan əvvəl Azərbaycan fermeri faraş kartofla təkcə öz bazarımızı deyil, qonşu Gürcüstan bazarını da təmin edirdi. Hətta Rusiyaya da kütləvi ixrac təşkil edirdi. Bazarda ticarətçilərin dediyinə görə yerli kartof hətta yerli supermarket şəbəkələrinə girə bilmir. Bu sözləri süd məhsulları, yumurta, dənli bitkilər və s. barədə də demək olar. Təsadüfü deyil ki, bu sektorlarda da ithal artar. Məsələn, bu ilin ilk 4 ayında ölkəyə kərəyağ ithalı ötən ilin eyni dövrü ilə müqayisədə 5% artıb. İthal edilən bu məhsulların da qiyməti aşağı düşüb. Yəni, keyfiyyətlə bağlı oxşar şübhələr yaranır. Bəzi iqtisadçılar vəziyyətdən çıxmaq üçün müasir texnologiyalardan istifadə etməyi məsləhət görür. Bunun deməli, həlli üçün yeganə çıxış yolu kənd təsərrüfatı subyektlərinin, bizim fermerlərin deməli, fəaliyyət sahəsində daha texnoloji, innovativ yeniliklərin tətbiqi zəruridir. Çünki kənd təsərrüfatı məhsullarının istehsalı istiqamətində innovativ yanaşma olmadıqca kənd təsərrüfatı məhsullarımız rəqabət şəraitində mübarizəyə davamlı olmayacaqlar. Lakin yeni texnoloji nailiyyətlərin tətbiqi ilə kənd təsərrüfatı məhsullarının istehsalı hər məhsulun ölçü vahidinə düşən maya dəyərinin aşağı enməsinə, bu isə bazarda rəqabətə davamlı bir məhsul olaraq ortaya gəlməsinə imkan verəcəkdir. Başqa ekspertlər isə problemi logistikada görürlər. Yəni, yerli məhsulların iri ticarət obyektlərinə vasitəçisiz daşınması təşkil olunmalıdır. Araşdırmalara görə yerli məhsullar sahədən ticarət obyektlərinə çatdırılana kimi 3-4 dəfə bahalaşır. İqtisadçı ekspert Razi Abbas Bəyli Reala müsahibəsində yerli malın Bakıya alıcıya əlverişli qiymətdə çatdırılması üçün iri ticarət subyektlərini yerli malı birbaşa fermerdən almağa məcbur etməyi vacib görür. İlk növbədə daxili bazarda yerli məhsulların maraqlarını qorunmaq üçün bazarın iştirakçılarının qarşısında bir sıra tələblər qoyulmalıdır. İri toptan satış məntəqələrində, xüsusilə də toptan satış ambarlarında və hətta pərakəndə iri supermarketlərin qarşısında bir sıra tələblərin qoyulması mühümdür. Yəni, əgər böyük supermarketlər, ticarət mərkəzləri digər xaricdən ithal edilən ərzaq məhsullarının satışını təşkil edirsə, müəyyən bir faiz əzmində bu mərhələli şəkildə dəyişə bilər. Faiz şəkilində tələblər qoyulmalıdır və bu tələblərə də uyğun olaraq yerli məhsulların bazarda iştirakını, problemsiz iştirakını təmin etmək lazımdır. Yəni, ekspert təklif edir ki, iri supermarket zəncirləri və ticarət mərkəzləri özləri logistika qurumları yaradaraq ərzaq məhsullarını birbaşa yerli fermerlərdən alsınlar. Bu qiymətin 2 dəfəyə qədər düşməsinə imkan verir. Aradan ən azı 2 vasitəçi, məhsulu fermerdən alıb Bakıya gətirən və onlardan alıb supermarketlərə paylayan vasitəçilər qalxır. Qərbin bütün iri supermarket şəbəkələri bu cür işləyir və onlardan öyrənmək yerli istehsalın xeyrinə olar.